Real televiziyasının Rusya bürosu Moskvadan birbaşa canlı bağlantıdadır. Bugün Rusya Xarici İşlər Nazirliyinin sözçüsü Maria Zaxarovanın mətbuat konferansı keçirildi və xanım Zaxarova mətbuat konferansında Azərbaycan işğal olunmuş torpaqlarına Livandan ermənilərin köçürülməsi məsələsinə toxundu. Rusya Xarici İşlər Nazirliyinin sözçüsü qeyd etdi ki, biz defakto olaraq Qarabağ rəhbərliyinin Livanı tərk etmiş etnik ermənilərin Azərbaycan işğal olunmuş ərazilərində məskunlaşması barədə fikirlərini eşitmişik və Livanda olan iki erməninin Azərbaycan işğal olunmuş ərazilər olan Dağlıq Qarabağ məskunlaşdırılması barədə istəklərini oxumuşuq. Ancaq xanım Zaxarova nəzərdə çatdırdı ki, Qarabağa, Azərbaycan işğal olunmuş torpaqlı olan Qarabağa ermənilərin real, etnik ermənilərin real yerləşdirilməsi barədə Rusiya Xarici İşlər Nazirliyində yoxlanılmış bir məlumat yoxdur. Həmçinin mətbuat konferansında xanım Zaxarova qeyd etdi ki, sentyabr ayının 14-də Minsk qrupunun həmsədirləri həm Ermənistanın, həm də Azərbaycanın xarici işlər nazirləri ilə məsləhətləşmələr aparılıb və hazırda Dağlıq Qarabağ probleminin nizamlanmasına yönəlmiş danışıqlar prosesini davam etdirmək lazımdır və hər iki tərəfdən müsbət cavab gözlənilir. Bu sahədə olan məlumatlarımız bu qədər. Realda qalın, ən son məlumatları bizdən alın.